İsmayıllı rayonu Maçağı kənd sakinleri Əşrəf və Ziyalı Məmmədovlar cəbhədə gedən döyüşlərdə mərdliyi nümayiş etdirirlər. Qardaşlardan biri orduda xidmət edir, digəri isə könüllü olaraq cəbhəyə yollanıb. Hələ 1-ci Qarabağ müharibəsindən Məmmədovlar ailəsi bir şəhid verib. Qəhrəmanlarımızın atası da köhnə döyüşçüdür. İki qardaşın vətənpərvər ruhda böyüməsində də şəhid əmilərinin və atalarının rolu böyük olub. Bağlarımız alacaq Allah qoysa. Güclü ordumuz Allah qoysa alacaq. Balaca oğlum Ziyalı Məmmədli. Mən xidmət elədiyim yerdədir. Allah qorusun onların hamısını. Erməniləri qırırlar. Bunun sözün qısası qovurlar. Hazırda səngərdə düşmənlə üz-üzə döyüşən igidlərimiz uğurlara imza atır. Bu şərəfli işdə oğullarının da rolu olduğuna görə anaları fəxr hissi keçirir. Mən keçmiş döyüşçüsünün yoldaşı, iki əsgərin anasıyam. Həmişə Elman deyirdi ki, bunlar Allah qoysa gedib torpaqlarımızı alacaq inşallah. Niyyətin hara, mənzilin ora. Elə-elə də Allaha şükür, bizim uşaqlar əsgər olan vaxtda belə bir vəziyyət yarandı. Qardaşları ilə gürür duyan ailənin kiçik övladları da onlardan gələcək xoş xəbərləri səbirsizliklə gözləyirlər. Mənim qardaşlarım ön cəbhədə düşmənlə üzbəyüz vuruşur. Mən onlarla fəxr edirəm. İnşallah işğal olmuş ərazilər alınır və alınacaq da. Mən ümid və qürur hissi ilə deyirəm ki, Qarabağ Azərbaycandır. Mən onlarla fəxr edirəm. Onlarla ön cəbhəyə düşmənlə üzbəyüz döyüşməyə gedmək istəyirəm. Amma ki, yaşım azdır deyənə gedə bilmirəm. İndi Məmmədovlar ailəsi gözünü dikib cəbhədən gələn xəbərlərə. Onlar əmindilər ki, vətənin müdafiəsinə qalxan igid oğullarımız, güclü ordumuz tezliklə zəfər çalacaq. Gülgəz Mustafayeva, Cavanşir Seyfəddinoğlu, İsmayıllı.